Gəncədə Aşıq Şəmşirin 100 ildən çox yaşayan yaradıcılığına nəzər salınıb. Onun yaradıcılığının öyrənilməsi və irsinin qorunması milli mədəniyyət və mədəni inciləri yaşatmaq baxımından önəmli sayılıb. Ağdabanlı şairin həyat və yaradıcılığının 124-cü il dönümü işığına toplaşanlar, aşıq şeirinin və sənətinin ustadlarından sayılan Şəmşirin el bayatılarının gənc nəslə ötürülməsindəki xidmətlərlə danışıblar. Onun xalq şairi Səməd Vurğunla yaradıcılıq əlaqələri xüsusi vurğulanır. Ağdabanın erməni işğalı zamanı aşığın külliyyatının müəyyən hissəsinin yandırılaraq məhv edildiyi, yalnız əlyazmalarının kiçik hissəsinin bugünə dək gəlib çatdığı önə çəkilib. Tədbirdə şairin yaradıcılığını yaşadan bir qrup şəxsə Aşıq Şəmşir Mədəniyyət Ocağı tərəfindən fəxri diplomlar təqdim olunub. Dədə Şəmşirin həyatından bəhs edən film nümayiş etdirilib. Aşıq Şəmşir Mədəniyyət Ocağı İctimai Birliyi yarandığı ilk gündən dövlətçiliyimizin və mədəniyyətimizlə bağlı təbliğində müxtəlif layihələr həyata keçirmişdir. Bu layihələrin sayı 700-dən artıq olmuşdur. Əlyazmaları qalmışdır ki, Aşıq Şəmşirin o dövrlərdən 75 musiqisini Aşıq Şəmşirin ifasında yeni disk halında çap olunmuş, hazırlanmışdır. Yəni o da indi ictimaiyyətə təqdim olunacaqdır.